Müştəri qələmlərdən bezdi, atdı. Növbəti hicablı xanımın qaşını işlədim. Öncəki videoda bir xanım yazmışdı ki, kim öz əl işini tərifləməz ki? Xanım, siz mənim əl işimə radiodan baxırsınız, radioda qulaq asırsınız. Yəni mən izah elə, danışa, tərifləyə, həmçinin öz əl işimi göstərirəm də, o necə görünmür. Yaxşı, eybi yox, bu əl işimi tərifləməyəcəm, pisləyəcəm. Gəlin baxaq hansı qaşdan söhbət gedir. Demək, bu qaşı baxın, görün nə günə salmışam. Pis gündədir, belə qaş olar. Yəni ki, dəyməzdir, bunu eləməyə dəyməz. Qaşın bir formasına baxın, o uşaqlıqda marjinasada motosikl gəlirdi, onun ruluna oxşur. Belə forma olar. Siz hələ bunun rənginə baxın, biri göydür, biri qırmızıdır, biabırsılıq, yəni ki, çox pis rəngdədir. Ki, dızılara baxın, necə səliqəsiz çəkilib, belə bir ki, usta piano olub, əyri-üyrü çəkib bütün dızıları. Heç öz tükünə oxşanmır, nə gündədir. Belə qaş olar. Gəlməyin, yazılmayın, endimdən faydalanmayın. Çox biabırsı qaşdır. Bu nədir? Yəni, belə bir qaş olmamalıdır. Belənçinə bir rəy gözlür yəqin xanım. Əslində qaş necədir sizcə? İndi siz öz fikrinizi yazın, izləyicilər. Qaş necədir? Yəni, mən pislədim bu qaşı, xanımın istədiyi kimi elədim. İndi siz isə yazın qaş necədir? Forma, rəng, nə bilim, qalınlığı, tündlüyü, fikirlərinizi gözləyəcəm. Əməyə dəyər hər bir kəsə təşəkkür edirəm.